Yenilik isə 400 milyondan çox yardım ayrılıb və Amerika Birləşmiş Ştatları Ukraynaya yenidən 400 milyon dollar yardım paketi ayırıb. Bu haqda Kanal 13-ün Ukraynada olan əməkdaşı İdraş Cəmalbəyli canlı yayında məlumat verib. Jurnalist həmçinin son olaraq Amerika Birləşmiş Ştatlarının Ukraynaya ən müasir hava hücumundan müdafiə sistemlərindən hesab olunan NASAMS və 300 kilometr mənzil üçün nəzərdə tutulan yeni HIMARS reaktiv yaylım atəş sistemlərindən göndərdiyini bildirib. Son dövrlər Ukraynaya verilən silahlar içində ən uğurlu həm humanitar onun arasında, həm də hərbi yardım. Böyükcə hərbi yardım olacaq. Son dövr Amerikanın qərbin Ukraynaya verdiyi silahlar arasında ən uğurlusu və birinci yerdə. Yəni bu mən Türkiyə tərəfdən bayraqları qeyd etmək istəmirəm. Bayraqların yəni aydın məsələdir ki, böyük ölçüdə yeri var. Qərbin verdiyi, Amerikanın verdiyi silahlar arasında HIMARS deməli raketləri birinci yerdədir və rusların bir çox hərbi bazalarının və bu artıq onlar üçün qorxulu röyəyə çevrilib bu silah. Və Ukraynanı Amerikanın Ukraynaya verdiyi həmin bu HIMARS raketləri 70 kilometr nəzərdə tutulub, 70 kilometr məsafədə yəni rəqibin şeylərini məhv edir. Artıq yeni 300 kilometr nəzərdə tutulan, 300 kilometr məsafədə nəzərdə tutulan HIMARS raketləri veriləcək. Yaxın günlərdə bunlardan artıq məndə olan məlumata görə artıq ilkin partiya artıq Ukraynadadır və müəyyən hissədə bir müddət sonra Ukraynaya çatdırılacaq. Bundan əlavə Amerika Ukrayna hava hücumunu müdafiə qüvvələrinə yeni deməli hava hücumundan müdafiə qurğuları verib, ən yüksək, ən müasir səviyyəli, hansı ki bu, deməli, NASAMS adlanır. Bu qurğular, AGF, Kapitol, bir çox Amerikanın ən qəddə olan yerlərini qoruyan artilleriya qurğularıdır və bu qurğular bundan sonra da Kiyevi, Ukraynanı qoruyacaq. Bunların çox böyük özəllikləri var. Yəni, həmin bu qurğular 12 saniyə ərzində 170-ə yaxın mərmi atır və 170 kilometr ərazidə mərmi, deməli, istər təyyarə olsun, istər hərbi vertolyot olsun və raket məhv etmək qabiliyyətinə malikdir. Çox müasir və çox tələb olunan bir aqregatdır və bunlar da yaxın günlərdə Ukrayna hökumətinə təqdim olunacaq.